Baxın, bu da Yusif Səfərovla Heydər Əliyev prospektinə çıxan yol. Buna baxın bir dənə, buna baxın. Yəni biri var ki, fikirləşsənsə bir dənə küçədə, yaxşı da yox, bir dənə küçədə sıxılırdı. Hə, bütün küçələr belədir. Bu insanlar hara gedir görəsən? Bunlar işləmirlər. Bunlar yəni bunlar boş bekar hara gedirlər görəsən? Mənə çox maraqlı deyə bu. Bax, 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 fikir verin. Bax, Yusif Səfərov küçəsini çəkəcəm. Bax, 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 görürsünüz küçə nə gündədir. Buna bax. Elə burada ondan dala qalmır. Üzü keçmiş Cavanşir körpüsünə, belə də Qaqarin körpüsünə. Bir daha buna baxın, bir daha buna baxın. Bax, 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 bax. Bax, bunlar hara gedirlər görürsən, mənə çatmır. Hamı da siqnal, hamı tələsir, o bunu söyür, bu bunu söyür, bu bunu qışqırır. Amma bir oturub düşünmürlər ki, yəni mən niyə görə özümə bu qədər əsəb verirəm? Niyə mən yəni bu əsəbimi korlayıram? Belə gedim piyada, nə bilim avtobusla, taksi ilə, nə bilim skuterlə, valla baxıram. Şəhərdə xarici görünür də bunlar xaricidirlər də, xarici. Qızlı, oğlanlı velosiped sürürlər, skuter sürürlər. Ha bu bizimkilər yox, deyir mən xeyr, mən öləcəm amma maşında öləcəm. Mən xeyr ola mən skuter, mən niyə görə avtobusda getməliyəm? Mən kimlə əskiyəm? Ha, verin, verin, bax bu həyatda ömrünüzü keçirdi. Yaxşı olacaq, əla olacaq. Keçirdim bu ömrünüzü bu tıxacda. Ona baxın. Yorulmurlar, e. Dərd də orasındadır ki, bu insanlar yorulmurlar bu tıxacdan, yorulmurlar. Nə qədər bu tıxacda axı getmək olar, nə qədər vaxt keçirmək olar bu tıxacda. O bir ki bir yolu sən saat yarıma, 2 saata gelsən, ha, 1000 metroyu yarım saata get də o yolu. Metro yoxdur məsələn həmin yerdə, düş yaxın bir stansiyada, piyada gez də. Nə bilim vallah, mən sadəcə sözüm yoxdur mənim. Sadəcə sözüm yoxdur bu millətin. Bax bu cür özlərinə əzab əziyyət verirlər. Bax görürsüz? Bax Yusif Səfərov üzü Qaqarin körpüsü özdə yenə də deyirəm ha. Əksəriyyəti təkdir ya maşında ya. 10 dənə maşından 8-i tək gedir. Bunlar hara gedirlər görəsən? Yəni biri var maşının içində adam olsun, fikirləşsən, bəlkə kimsə indi iş dalıcan gedir, kimsə xəstəxanaya gedir, kimsə nə bilim toya gedir. Hamısı təkdir maşın. Hamısı təkdir. Deyirəm də 100 dənə maşının 90-ı təkdir.